Korrupsiyaya qarşı mübarizə fondu ABŞ Ədliyyə Nazirliyi tərəfindən xarici agentlər siyahısına daxil edilib. ABŞ Prezidenti Joe Biden'dan 35 nəfərə qarşı sanksiya tətbiq olunması ilə bağlı məktub göndərilib. Bu barədə CNN istinadən xəbər veririk. Fondun tərtib etdiyi siyahıda Rusiya Prezidenti Vladimir Putin'e yaxın olan 9 nəfərin, o cümlədən milyarder Roman Abramovich və Səhiyyə Naziri Mikhail Murashko'nun da adı var. Fondun icraçı direktoru Vladimir Ashurkov bildirib ki, Rusiya müxalifətinin lideri Alexei Navalny'nin komandası da analoji məktubu Avropa İttifaqı və Böyük Britaniya hökumətinə göndərməyi planlaşdırır. Məktubda prioritet şəxs Abramovich'dir. Lakin milyarderin nümayəndəsi bildirib ki, məktubda irəli sürülən ittihamlar əsassızdır.